Hamıya salam, bugün bizə kim baxırsa və izləyirsə, hamınıza xoş gün, gözəl əhval, ruhu yarışlayıram. Baxanların hamısına çox-çox təşəkkürümü bildirirəm. Bu günləri gilaslı keksin hazırlamasını sizinlə paylaşıram. 3 ədəd yumurta. Demək, yumurtaları əvvəlcədən soyuducudan çıxardıram tort hazırlayarkən və yaxud da ki, biskvit, keks, piroq fərqi yoxdur. Hətta xəmir belə hazırlayarkən, bulqar xəmirləri hazırlayarkən. Soyuducudan tez çıxardıram. Yəni otaq şəraiti temperaturunda olsun. 3 ədəd yumurta. Sonra isə mikserlə qarışdırıram. Və qarışdıra-qarışdıra 1 stəkan şəkər tozunu, yaxından görsədim, 1 stəkan şəkər tozunu içərisinə əlavə edirəm. Bu qədər. Artıq mikser bizə lazım deyil. Bir kənara qoyuram. Stəkanı tam ağzına qədər doldurmuram. Bu qədər süd. Əgər süd yoxdursa, qatıqla əlavə edin. Qatıq yarım stəkan əlavə edin. Tam bu qədər olmasın. Qarışdırıram. Nə qədər süd əlavə etmişdimsə, o qədər də günəbaxan yağı və yaxud da ki, zeytun yağı, kim hansı yağdan istifadə edirsə evdə. Qarışdırıram. Stəkan yarım un əlavə edirəm. Bir, yarım stəkan da əlavə edim. Bu da yarısı. Sonra isə köpürdücü və yaxud da ki, qabartma tozu nə deyirsinizsə. Əgər sodadan, yemək sodasından istifadə ediriksə, yemək sodasını üzərinə 1-2 damcı limon şirəsi əlavə edirik. Limon yoxdursa, apelsin, portağal suyu və yaxud da ki, evdə alma uksusu varsa, alma uksusu 1-2 damcı əlavə edin. İçərisini əlavə edib qarışdırıram. Xəmir artıq hazır. Bir kənara qoyuram. Duxovqanı yandırıram. Pişirirəm təqribən 180 dərəcə Selsiy temperaturda. 25 dəqiqəyə, 20-25 dəqiqəyə hazır olur. Amma onu da deyim ki, tamamilə dəqiqəsinə, dərəcəsinə ümid olmayın. Çünki duxovqanın, yəni qaz sobasının şkafın deyilir. Böyüklü, kiçikli olmasından çox asılıdır. Və yaxud da ki, necə pişirir, hərə işlədəndən sonra öz duxovqasının, qaz sobasının işləməsi qaydasını daha da yaxşı bilir. Təqribən deyim, və yaxud da ki, bir ovuc belə. Gilas götürürəm və tumunu təmizləyirəm. Tumlarını təmizlədim. Sonra isə tavanı ya yağlayıram və yaxud da ki, içərisinə un əlavə edirəm, un səpirəm. İstədiyiniz tavada bişirə bilərsiniz. Bir az hissəsini içərisinə əlavə edirəm. Yəni, müəyyən bir səthini. Qalan bir hissəsini içərisinə gilası əlavə edirəm. Ehtiyatla qarışdırıram. Qalan hissəsini də tavanın içərisinə əlavə edirəm.
Piştikten sonra üzerine şeker tozu pudrası əlavə edirəm. Bugün də hazırladığım bu qədər. Sağollaşmıram, yenə də hələlik deyirəm.